Day, bilmirəm neçənci bölümdə Valhalla bizi babat ağladır bu dəfə. Hər kəsə salam, Trigenta Septim kanalındasınız, mən Septim və Valhalla oyununa davam edir. Valhalla oyunu deyil, DLC-sinə. Ares'in zirehi. Neyse, Ares'in zirehini verdilər mənə. Gözlə görüm Ares hanı. Zevs'in kirası, Ares'in kirası. Qəşək, bu bir ses hansıdır? Orijinal oyunda bu paltar var, burası burada kökəlmişik deyə biraz fərqli zöl oturub. Yəqin ki bilirsiniz hansı zirehdir bu. Yəni Kratos'un bədənində olub bu zireh, əynində. Görmüşük köhnə oyunlarda. Nəsə tapşırıq yerinə yetirmişəm. Aha. Aha, nəsə verdi mənə. Qəşəy, atsa. Okey, buna da şükür. Danışmaq istəyirsən az. Ya danışmaq istəmir, yaxşı ki istəmir. Gedək də, gedək təzdən. Sən danışmaq istəsən? Yox, sən də danışmaq istəmirsən. Aha. Can, artır. Gedək, qəşək. Bu da artır. Bu doludur. Güc. Güc artır. Başqa nı artıra bilərəm? Müdafiə. Müdafiəni də artır. Müdafiəmiz zəifdir. Başqa nı artıra bilərəm? Cooldown. Cooldown şeylərin dolmağına deyəsən təsir edir güclərin. Dolma sürəsini dolmanı sürətləndirir. Ayda mən bunu götürməliydim. Məndə glif yeri azdır. Mən səhv elədim. Shit. 150 ora xərcləməliydim. Açarım var, var. Ya açarım sıfırlandı. Ümid edirəm sıfırlanmadı açarım. Gedək görək neçədən açarım var. Göstərmir, heyv onu göstərmir oyun burada. Bu yerindədir, okey, bunu dəymirik. Bu lazımdır. Bu da belə. Hə, sən nə deyirsən, nə olub? Sigrun, Valhalla mən təsəvvür elədiyim bir şey deyilmiş. Hə, onun sadəcə kiçik bir hissəsini təcrübədən keçirirsiniz hal-hazırda. Socializing, playing games, drinking, fighting. But one must earn the right to join their fallen comrades. New arrivals run a gauntlet, a personalized, self-contained version of what you're doing. It's meant to help the dead process the lives they lived. Those who are worthy, who have found some measure of closure, are allowed to move forward. Those who are unable to resolve their lives, some... Nəysə, deyir sizin indi gördüyünüz Valhalla əslində Valhalla'nın kiçik bir hissəsidir. Siz elə belə şey görürsünüz. Dast oyunu, ancaq dast oyunu olanlar keçə bilər içəri deyir daha dərinliyinə, ona görə deyir görmüşsünüz hələ keçin, dast oyunu deyirsiniz. Zarafat deyirəm, dast oyunu deyirsiniz demədi, amma mənası ol gəldi də, bax söz soxdu bizə. İşə, bu getdi. Hoppa, öpürəm. Bu nədir? Bu yaxşıdır. Bu nədir? Yen açar. Hə, yen açar. Götür. Yen açar. Yenə hekayə. Ha, hekayənin davamı da var. Yaxşı vaxt olanda deyir danışar. Kiminə dalaşırım? Ha. Canavar əti yen amıqlarına. Yox, bu da belə. Ver görüm. Nə verirsən burada? O. Bu. Əslində ki, hər ikisi zor idi. Prosto bunu götürdüm. O, bilsiz nə idi? Zərbədən qaçan vaxtı... Hə, bu. Zərbədən qaçan vaxtı çox yaxşı bir bonus verir. Aha,
Aha, bura nədir? Alfheim, qəşək. Bu nə verir? Oh, don't pretend to be interested in my romantic life, brother. I am interested, and you are evading the question. What happened? Well, after you dropped me off at the longhouse the other night, Sigrun made a cowberry and hazelnut pudding. Of course, I don't eat anymore, so slightly awkward, but a lovely thought. And? Pretty much it, really. There is more to this. Hoppa, aşağıda nəsə var. Nəysə, deyir, Sigrunla siz aranız yox idi. Bə, nə oldu? Səni xilas edəndə belə aranız dəyişdi. O da deyir, bu Kratos deyir, aranızda nə baş verdi qısa müddətdə? O deyir, seriozuna, heç nə baş verməyib. Deyir, pas mənə puding pişirdi. O, 7 dənə açarımız var, zordur ki. Açar qalırmış. Ha, bu nə qayırır, bu nə verdi mənə? Bu işarənin nə demək olduğunu unutmuşam çünki. Ha, prosta bu. Vso. Resurs verdi mənə sadəcə, vso. 7 dənə açar pistola deyim sizə. Orada relik var, burada sual işarəsi. Neyse, gedək də sual işarəsinə gedək. Görək nə qarşımıza çıxır. Well. Unusual little corner of Valhalla, isn't it? Radamantus'un küncü. Nə də? Hara gəldi çıxdıq? Bu nədir? Nağar sizə burada. Ay bilə. Bu nədir? Ay bilə. Yaxşı qutardım. Onların içində partlasaydım, cırıq-cırıq eləmişlər məni. Yenə. Şo. Qutardı. Bura ilk dəfə gəlir ya bu arada. Mimir də ona təəccübləndi ki, uyda bura nə gəzir burada? Biz burada nə gəzirik zat? Mimir donduraq. Onu nə vaxtdan da dondurmurduq. Oy belə 3 dənə şey sandıq. Nəsə o. O. Sandıq şey sandığı. İmini şey sandığı. Bilsə hansı sandıq. Va va va. Bu bilə özünüz biliriz nə edirəm. O. Bunlar yanandır deyə bunlar buna vurur. Ver görüm. Nəsə çox maraqlı yerə gəlib çıxmışıq, öz aramızdır. Mən istəyirdim buranı əslində videosuz eləyim, bir çəkiliş olmadan, amma indi gördüm ki, yaxşı ki çəkiliş eləmişəm, video açmışam. Bax, xatırlayırsınız bu. Qəşək. Qədimdə bunları eləyirdik. Hop, 2. Üçüncüsü ardadır yaxşı. Üçüncüsünü indi gəl tap. Üçüncüsünü gəl tap. İkisi burada. Bəlkə üçüncüsü də buralarda yox deyilmiş. Üçüncüsü də orada. Belə. Aha, nə verəcəksən mənə? Kiçik nostalji yaşadıq. O, Chaos Crest. Crest nə verir bilmirəm bizə. Amma yenə də... Görək də. Mən o tərəfə necə keçim? Prosta buranı açmaqla. Ancaq bir dənə. Bu nə idi? Bu nə qarırdı? Silah glifi. Urnik zərbə. Stat. Stat lazımdır. Güc. Ver güc. Gücü polunu qaldırmalıyam mən. Daha getdik. Qalan mükafatlar bağlıdır. Mən də sevindim ə, 3 dənə sandıq açacağım. Birini necə verdi? Birini verdi dedi, davay da sürüş. Sigrunla aranızda başqa nə oldu deyir. Hmm.
And the next morning? The next morning we took a boat along the Lake of Nine. It was divine, brother. The lake was sun-dappled, the air was crisp and perfect. You could smell the thaw. And you know me too well, brother. We were on the lake when I put my metaphorical foot in it. Der sonra sigurundan nağar mısınız? O da der heç nə. Əslində həqiqətən deyir heç nə. Prosta deyir içsizdirməyə çalışdı Sigur məni, hekayələr danışdıq. Məsələn, interesting bir şey yaşayıblar. Aşk yaşayıblar qısaca. Bax, buraları açmışıq deyə. Ha, 40 rage verir mənə, əvəzində gold perk verir. Ha, ver, gold perk ver. Hoppa. Ha. Ya, bu yaxşıdır. Bütün güclərim 30% artırır. Uzaqdan məsafəyə işləyən güclərimi. Uzaq məsafəyə işləyən. Götür bunu. Yuxarıdan gəlmişəm onsuzda. Gel belə gedək görək burada nə var idi. Bura çıxa bilmirəm. Neyse Valhalla da oyunu mənə tez keçməyə imkan vermir. Deyir, davay canın çıxsın şeylə, adam balası kimi oyna. Gözlə, burada aşağıda nəsə var. 7 dənə açarımız var. Oh, qəşəy boss. Bu nədir? Rolik. Rolikə görə açmaq istəmirəm buranı, azata bossla dalaşmaq istəyirəm. Oh, qəşək, gəl dalaşaq. Aha, zındır, zındır, bax, buna bax, ayağın altı yandı, bax. Ba. Gör nağarım. Bax Fox'a bax. Nənən öyrədib. Bax. Bax nənən öyrədib Fox'u mənə. Davay, di get. Di get. Elə də baxır ki mal. Elə bir həqiqətən nənəsi öyrədib. Gözdə əsəbin səndən çıxacam. Al. Ah, heç nə də olmadı. Sındırdı prosta məni. Kratos. Yekə kişi sənə çıxar onu at göyə bu gözdən içinə sox. Möhtəşəm zərbə. Valhalla deyir, çox təəccüblənəcək. Valhallanın heç qozuna da deyil. Bu yaxşı söhbətdir. Kiçik bir şans verir ki, zərbələr gücləndirsin mən 15%. Nəsə deyəsən elə bir şeydir. Şöyə başqa heç ara yoxdur. Şöyə bu, balaca yer. Yaxşı, gedək. Qaytardı mən yenə. Oh, öpürəm. Bu nədir? Rage Restore. Bu yaxşıdır. Runiklə güc verir. Mən bilsiz nə yığanda həmişə statları çalışıram yığam ki biri var mənə prosa can doldursun, biri var mənə atsa qəzəb doldursun, bir də var ki stat versin həmişəlik. O Midgar. Midgar da gəldi indi. Midgardda maraqlı nə var gedək görək. Aha bu var. Həh, aş görüm. Can lazım deyil. Aha. Yaxşı söhbətdir bu. Bu da, bunu da alaq. Biri cooldownu verir, artırır. Biri də mənə o L1-3 bıcaq olan gücü artırır. Bu nə verir mənə? Nə vermək şansım var? Bu yaxşı söhbətdir. Bu daha yaxşıdır. Effektini bilmədim, ayda onun yadımdan çıxdı. Effekti nə idi onun? İncanız oxudum və beynimə girmədi. Dərslərlə əvvəl elə idi məndə, oxuyurdum birdən beynimə girmirdi. İndi də eyni şeyə yaşadım belə. Həm nostalji yaşadım, həm də ki belə, what the fuck? Niyə yenə, yəni? Aha, o tərəfə getməliyəm. Nə var burada? O, qəşək, aç bunu. 6 dənə açarım var, 5 dənə bircə.
Bak bu lazımlıdır bak. 40 can veririm, zato əvəzində nə verəcəm? Qızıl perk. Arkanistin qoruması. Runik və ya relik. Yaxşı söhbətdir bu. Reliki istifadə edəndə güc staklayır mənə. Bura nədir, bura nədir? Ha, bura getməkdir. Aha, o relikdir. Relikə görə dediyim kimi xərcləmərəm açarı. Keç. Hoppa. Fasilə, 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 fasilə. Gəl görün bura. Hop. Hop, hop, hop. Bunlarla biz birinci bölümdə dalaşırdıq. Yadınızdadır? Oy bilə. Yadıma. 2, 3, oha. Oo, bu pis oldu bak, bu pis oldu bak, bu pis oldu bak. 2, 3, 4. Aha. Neyse, öldürəcəm bunu, eyb yox. Hop. Elə də güclü bir şey deyil bu. Bəs arada gücləndirə bilir özünü. Bax belə. Get. Hertha is hateful. Qəzəb dolu Hertha. Qəzəb dolu Hertha'nın petsinol qoydum. Getdik. 2 dənə debuff'ım var, problem o da. Ok, getdik, bunu götür. 2 dənə debuff'ım var, fikir verin. 3 dəfəlik, biri 3 dəfəlik, biri 2 dəfəlik. Bu qeyri bəlkə bizə yaxşı delik verdi. Yox. Sox gözbə. Faydalı bir şey vermədi. Muspelheim. Kratos bu gəmi kapitanı var ey. Açar lazım idi xilas eləmək üçün. Sən bunu narahat eləyir. Entered its maw to retrieve the key. The captain had somehow survived, dangling over a fall that would surely kill him. I saw the terror in his eyes as he fought to hold on, and then relief when he believed I would save him. Instead, I took the key and dropped him to his death. And it was all for nothing. The women were dead by the time I reached them. Oy bula. Deyir ki, kapitanı mən tapanda onu Hidra udmuşdu. Sonra mən Hidranı öldürəndən sonra kapitan gördüm ki, sağ qalıb. Boynunda da açar. Boynunda mən xatırlayıram. Və kapitan elə bildi ki, onu xilas edəcəm. Amma mən nağardım. Açarı götürdüm. Onu isə dəriyə atdım, öldürdüm. Qaydanda da gördüm keçinində. Arvatlar hamısı ölüb, qadınlar. Buna görə bu bunu təqib edirmiş. Resursum çatmır. Bunu da artıra bilmirəm. Buna qarır. Hə, kiçik fasilə verməli oldum. O müddətdə 20 də dəyişdim. Nəysə, gedək. Gedək. Keçən dəfə Thor bizə yaman incitdi. Mən, bu fikir mənə aparıb. Thor nə idi? Şey, nə idi onun adı? Xiyarın adı. Adı da yadımdan çıxdı. Kim? Çür, oğraş çür. Gedək. Rəhmətlik Thorun qardaşı. Burada gözə görüm. Dava, davay, davay. Aha. Cındır. Balaca pox. Al. Xiyarara bax ya. Haradadır o birisi? Gəl bura. Ay cındır. Ay cındır. Tükürməyinə bax bunun. Di get. Di get elə. Hop. Burada belə kimlə dalaşıram? Ha, balaca fırtılıqla, eyb yox bunlar. Aha! Oo. Bu bununla döyülmək istəyir. Al, al, al. Bu da belə.
So, getdik. Getdik. Hop. Bunu da aç görüm. So, zəncirin yanındayıq. Bu dəfə mən çürü udmalıyam ki, davam eləyəm. Yoxsa belə hər dəfə eyni poxun içinə düşüb gələcəm. Ona görə çürü udmaq lazımdır bu dəfə. Ooo, buralar qəşəng. Düş aşağı. Nə var buralarda? Bir dən son vəziyyətə baxın. Babat gücləndirmələrimiz var olmağına. Amma bizə daha çox lazımdır. Gedək. Soğ çivəy dayıcı bezdirdin sən məni. Yenə görüşdü Spartanın hayaliyyəti. Bu nədir? Nə verir? Neçə ataqlıq? 5 dənəlik. Reducer damage-səsək. Aha. Okey. 5 döyüşdü onu mən özümüz azaldım, zəiflədim daha doğrusu, özümüz azaldım. Özümüz zəiflədim, zato əvəzində yaxşı şeylər olacaq. Bu da belə. Gedək də gedək, aç görüm. Başlasın döyüşlər. Başlasınlar bizi mələtməyə. Böyük ehtimalca buradakı, belə deyək də, unikal bir şey görməsəm, yəqin ki, burasını kəsəcəm artıq. Çünki buranı önce dəfələrlə görürsünüz. Di get! Sənin, mən ananı Valhalada tutdum mu indi sən? Di get! Di get! Pox kimi çırptım səni! Di get! Stop, Kratos. Avatar ang oldu, bled! Gizbəşər! Gizbəşər nə dala? Gizbəşər! Gizbəşər! Ayda, tərrədim he burada? Konkret tərrədim! Qoy baxaq görə sənin beynin nağarıb. Nə qarib beynim? Başımı yumaq istəyirəm, yumalıyam. Nəysə, qutulun içindəki poxlar tölə çıxanda ümid geri qalırdı. Hə, sonda deyir, özün qurban verdin də. Aha, mənim ölümüm ədalətli idi, amma olmadı. Hə, sən yaşadın və ümid sənin içində yaşadı bugünə qədər. Biri deyə bilər ki, sən gətirmişsən ümidi bu dünyalara geri. Qutu və ya qutusuz. Ümid, qorxu, sevgi, nifrət hamımızın içində yaşayır. Sual isə sənin hərəkətlərini istiqamətləndirmək üçün hansını seçəsən. Hər seçim bizim həyatdakı, başım bizim dünyayı formalaşdırır. Mən inanıram. Mən o qapıdan keçməyə inanıram. Bəlkəm, hazıram. Hoppa, gedək görək o qapıda nə var. Aç qapını. Açaq görək nə var, mənə çox maraqlıdır. Bu böyüdə özümüzü cıra-cıra qunura geri qayıt. Kim var orada? Nə var orada? Bu dəfə bizi teleport eləmədi. Zor. Nəhayət. Vay! Vay sənin ananı! Ho-ho! Nə deyə bilərəm sənə? Mən xatırlayıram o taxtı götürmək necə idi. Bla! Cavan Kratos! Bla! Müharibə tanrısı, əzab tanrısı. Ağrı, məhv eləmə tanrısı. Said I chase redemption. That I know I can never. Norna demişlər ki mən haqlı olmadığım şeyin. Oy bilay, mən tərcümə eləyə bilmirəm. Axmaqlar tanrısı. Diana'la çatdıramıram tərcümə eləməyi. Şokdayam ya. Hope.
Ümit. Her şeyi itenden sonra kalan o. Sen her şeyi yitirdin ve hamını. Bula, necə qorxuymuş ha bu. Və sən oldun nə? Sənə səni bağışlamaq olmaz. Sən seçdin. Nəyi seçdin? Mən seçdim. Yəni də sən seçdin. Sənsən orada oturan. İndi isə nə? Eyni adamam, yenə oturum orada deyir. Götürüm, istiqamətləndirim. Yenə özümü xidmətə sərf edeyim. Freya'nın təklifini deyir xidmətdə. To be enough left inside so that I do not become you. Neyse, yeniden sen olmak istemiyorum deyir. I do not know. Bilmiyorum ama ümit edirəm. But I have hope. Ümidim var da, yani ki sen kim olmayacağım yine. You are. Sen qəddarsan ve axmaqsan ve şəxsiyyətsən. İdqaistsən. Ama sen ondan daha büyüksən də, yani daha ondan daha yuxarı olmalısan. Sən digərlərini gördüyündən daha böyük olmusan həmişə. Dişləri əyriymiş ya bunun. Sən bundan daha böyüksən də, yani daha üstünsən deyək də, belə deyim. Yəni alçalma da bu qədəm. O taxt boşaldı. Freya'nın bize təklif elədiyi şeyi deyəsən bu qəbul eləmək istəyir. Vəbşəm, Kratos söz dəyişdiyini boynuna aldı və boynuna aldı ki, ümidi var. Bunu qəbul eləmək istəmirdi, özünü bağışlamaq istəmirdi. Və deyəsən özünü bağışladı nəhayət. Vav! Əfsanəvi moment! Bu bir əfsanəvi momentdir, yəni. Kratos taxta yenidən əyləşdi, müharibə tanrısı taxtına. Amma bu dəfə başqa bir tanrı kimi, başqa bir şəxs kimi. Ha, görünür ki, mən hər şeyi qaçırmışam. Nə, Allah, Mimir üstündə mi oturdun? Sən ölə! Did you find what you needed? Lazım olan şeyi tapdın? Ha. Qardaşım, elə eşitməyimiz şadam. Burdan da işimiz bitdi, sonra nə? Nə? İndi nə? İndi? Mən biraz oturmaq istəyirəm burada. Yəni, dənə, 8 bölümdür ki, qaçırıq yalandan. Nəhayət oturaq da sakitcə. Qəşək. Qəşək preview şəkili də var. Vso! Scroll eləyə, belə getsin də. O işə çıxaq, gözləməyə onu day. Hə, nə oldu? Hoppa, geri qayıtdım Valhalladan, amma qapıdan bu dəfə. Ayağımın altında nəsə qırıldı. Ümid tanrısı. Aa, ümid tanrısı olduq. Aha. 5-ci səviyyə nəsə açıldı. Gedək görək nədir o 5-ci səviyyə açılan. Ala, vso, adam balası kimi qapıdan çıxdıq. Vso, qutardı hər şey. Valhalla, Freya ilə danış. Burada, burada bir siz nələr eləmək lazımıymış. Burada bir siz nələr var, baxın. Heç birini eləməmişəm, eləməyəcəm də. Axot var hala təzən eləməyə. Asqarda ziyarət elə.
Axot var hala təzdən oynamağa buranı bu boyda. Freya ilə danışmağa getməliyim. Freya ilə danış. Zorsan general. Sağ ümidim yox. Sağ şübhəm yox idi. Ümidim yox idi. Neyse o tərəfdəki də bizlə danışmayacaq. İmini gedib Freya ilə danışmalıyıq. Təbriklər. Ümid edirəm Valhalla sən istədiyin hər şey verdisə. Elə verdi ki, elə verdi ki. Deməyəcəm dayı nə verdi, nə tər verdi. Ha, bax gör kim qayıdır. Bu dəfə darvazalardan. Deyəsən, nəsə baş verir burada. Yaxşı işarə də bu, Freya. Mən sənə qoşulacam. Mən insanların ehtiyac duyduğu tanrı olmaq istəyirəm. Zor. Şadam bunu eşitməyə. Və orada istədiyini tapdığına görə şadam. Dostlarım olmadan eləyə bilməzdim. Mən təşəkkür edirəm. Valhalla sənindir, brat. Yenə getmək istəsənsə, məşq eləmək istəsənsə, davay, brat, yaxşı ol. Ha? Növbəti cəhdi start elə, hazır olanda. Aha. Aha, der hələ yenə var. Macələnsən məndən. Statları qaldır dolu. Qunurun yanına gedmək eləyəm. Okey. Nə der? Valhalla davam edir. Valhallan peçin odun qoydun. Amma işləyə biləcəyin çox şeylər var. Kratosun daha çox xatirələrini və yaxşılaşdırmaları açmaq üçün davam elə. Aha. The Legacy Rage Pass and Special New Appearance. Hoppa. Hoppa. Nəsə maraqlı bir şey açıldı. Yeni oyun plusda da açıldı. Burada da açıldı. Burası yeni plus. Oyun plus mən oynaya bilmirəm. Çünki abunəliyim bitib. Bütün save faylarım da abunəlikdədir. PlayStation Network abunəliyində. Oğraşlar 80 manata 1 illik abunəlik verir. Hə, ok. Ver görüm mən. Nəsə verdi mən mükafat kimi. Gedək yaxşılaşdıraq, mən inanmıram, burdan sonra davam eləyəm. Prost elə belə baxaq görək nə var, nə yox. Hə, eyr. Al bunu istifadə elə. Kömək eləyə bilərsən, nədir bu? Ok. Davay, hekayəvi danış geçin. Davam elə. Yadındadırsa, atamın o otlarla müalicə söhbətin üstünə xət çəkdim. Kənddən çıxdım, şəhərə köçdüm. Sağ qaldım. Bir dənə seyirbazın köməkçisi oldum. Hər şey öyrəndim. Və görünür ki, zor bacarırdım. Aha. Həyatımdan ümumiyyətlə otları çıxartdım. Aha, ok. Ok. Gözlə. Nə verdi bizə? Bunu verdi bizə. Stingborn plak. Oy, bilə. Zordur ki bu. Bu zordur. Bunu götürək. Qoyun, başqa nə verib bizə? Bu nədir? Hoppa, nə zordur ala. Bu nədir bə? Spartanın nəyi ala? Spartanın onuru. Bu nədir? Okey. Bunu biz oyunda görmüşdük. Amma birinci oyunda mı, yoxsa ikinci oyunda? Tam xatırlamıram. Bu nədir? Spartanın onuru. Ver görüm. Şeylər. Zincirlər. Okey. Hunter belt. Dəyəm, burada bu nədir? Girdi nə bilim nə? Hə, bu. Hoppa! Spartanın köhnə şeyləri idi bu. Klasik appearance. Vay amıq. Vay amıq. Oğraşdı köhnə strato. Oğraşdı köhnə Kratos. Uyda. Sən öl köhnə Kratos. Sözdə buna var. Yaralar zad olmadan. Ya, biraz bundan işləyək, yaxşı. Leviathanın sonuncu səviyyəsi. Bu, budur. Ox, davay, aç bunu. Silahların sonuncu səviyyəsi. Davay, bunu da aç.
Kratos kılınclara düz bax. Bunun onsuz sonuncu səviyyəsiydi. Hə, budur. Qalxan, qalxan nəysə cəhənnəm olsun. Ala köhnə Kratos, gedək biraz belə oynayaq. Nə olacaq ey? Amma yox, iyrəncdir bu, sevmirəm bu köhnə Kratosu. Təzəni oynayandan sonra təzəni daha çox sevdim, nəinki bu köhnə. Getdik, risk saqqal bitdi, qocaldıq 50 yaş. Gedək görə burdakılar bizə nə verir, yaxşı. Bu nə deyəcək hekayəsində, onsuz da bunun da son şeyləridir. Son cümlələridir. Gunnar. O qutardı. Nə imagine, söhbətdən fransız qaldım. Hazırsan? Hə, hazıram, de görüm. Bunda tapşırıq var idi, təhvil verdim. Davam elə. Nəsə, mənim atamın evini yandıranlarla dalaşdım. Birdən belə tük səsləri, quş səsləri və Sigurun özü gəldi. Deyirəm də quş səsləri. Valkiriyaların ən yaxşı döyüşçüsü, vəbşim, onu tanısa deyildi. Başı qarşı. Opa! And Sigrun offered to take me under her very impressive wing. But we'll cover that part next time. Yenə! Ay sən nuggets bülə! Qutar danış, qutar da bu nədir qırıq-qırıq sır hekayəni mənə. Qoyun qığı kimi. Nəysə, bu videomu burada bitirməliyəm. Çünki artıq burdan sonra ancaq döyüşməkdir boş vaxt olanda. Nə deyə bilərəm? Deyə bilərəm, möhtəşəm oyundur. Möhtəşəm oyunun möhtəşəm DLC-sidir. Kratos ümid, içindəki ümidi tapdı. Başa düşdü ki, içindəki o qəzəb, əsəb, günahdan başqa bir şey də var və onu tapdı, ümid tapdı. Sonda da heç bir şey. Başa düşdü ki, əvvəlki kimi pis tanrı deyil, indi yaxşı tanrıdır və Freya'nın təklifini qəbul elədi. Kratos Valhalla'da özünü tapdı. Özümün zoruna sıxıram ki, oğlanlığını itirdi, zarafat eləyim. Amma eləməyəcəm, çünki Kratos zordur. Sağ olun, növbəti oyunlarda, növbəti videolarda görüşənə də. Yəqin ki, növbəti videomuz, yəni oyunumuz, yəqin ki, Alan Wake 2 olacaq. Rusəli baş çıxardım, görüm o nə olan şeydir. Sağ olun, növbəti videolarda görüşənə də.